Salam, hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Bugün sizə Xırdalandan çox gözəl yerdən, mərkəzdən bir mənzil təqdim edirəm. Mənzil super təmir olunub, pol parket, bahalı qapılardan istifadə olunub təmirində. Mənzilin təmirinə söz ola bilməz. Kupçalı mənzildir, kupça əldədir, həmçin ipoteka ilə də bu mənzilə sahib ola bilərsiniz. 3 otaqdan ibarətdir. Tam mərkəzdə yerləşir, Xırdalanda tam mərkəzdə. Bura mənzilin mətbəxidir, gördüyünüz kimi böyük bir mətbəxi var. Ümumi 109 kvadratdan ibarətdir. Siz mənzili ipoteka ilə də əldə edə bilərsiniz. Qiymət də normal qiymətə təklif olunur. Mənzil haqqında tam ətraflı məlumatları videonun üstündə olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Həmçinin həmin nömrəyə zəng edərək siz öz əmlakınızı, mülkünüzü satışa çıxarda bilərsiniz. Daha tez satmaqda sizə yardımcı ola bilərik. Sonda kanala abunə olmağı unutmayın, bildirişləri açın ki, hər gün yeni videolardan xəbərdar olasınız. Evin qiyməti rəy bölməsində göstərilib fikirlərinizi bildirin. Diqqətiniz üçün sağ olun.